Salam dəyərli izləyicilərimiz, xoş gördük hər birinizi. Bu gün mən sizlərə Masazır kəsəbəsində 569 nömrə avtobus xəttinin 20 metr məsafəliyində 140 kvadratlıq şəxsi tikili həyət evi ilə məhsul tanış edirəm. Evimizin xarici görünüşü, dəyərli izləyicilərimiz, möhkəm tikilidir. 3 sot yaxın torpaq sahəsində inşa edilibdir. İkinci növbədə mən sizi evimizin bizə məlumat hissəsi ilə yaxından tanış edim. Gördüyünüz kimi qoşa hürgədir, dəyərli izləyicilərimiz. Hündürlük 2 metrdən çoxdur, rahat şəkildə hərəkət etmək mümkündür. Yerin gördüyünüz kimi isteşkasına verilibdir. Kombi xətləri çəkilib, kombi aparatına qədər quraşdırılıbdır və burdan da otaqları kəsət üçün yer ayrılıbdır. Gördüyünüz kimi millər 40 sm-dən birdir, izolyasiyasına qədər olunubdur, dəyərli izləyicilərimiz tovma qədər atılıbdır. Şəxsi tikili bir evdir. Ümumi sahəsi 140 kvadratdır. Sənət qrupçada bir baş sənətçi qaydada alıq satqı olunacaq. Dəmir barmaqlarına qədər qoyulubdu dəyərləndiririk. Evimizin arxa hissəsini rahat şəkildə kəsim mümkündür. Burada da gördüyünüz kimi dəyərləndiririk betona qədər verilibdi istehşikasına qədər. Burdurdu. Pəncərləri öz həyətinə baxır. Əlavə olaraq burada torpaq sahəsi var, dəyərliz izləyicilərimiz, evimizin mən burdan sizlərə daha ətraflı məlumat verim. Bu tumbadan gördüyünüz kimi, dəyərliz izləyicilər, o qara tumbaya qədər olacaq zabor çəkiləcək burdan. Bura isə avtomobil daxil olması üçün plaşatqamızdır. Avtomobilin e, giriş qapısı və əl qapısı da addını olaraq var. Mərkəzi kanalizasiya sistemi trapağa qədər mövcuddur. Bura isə bizim əl giriş qapısıdır. Tüm kamkarlar hamısı mövcuddur dəyərli izləcilərimiz. Gördüyünüz kimi 7-8 daş kürsü üzərində inşa edilibdir, möhkəm tikilibdir. Fasadı tarsovka emsiyadır. Burdan da gördüyünüz qardaşlarım gedir. Pəncərənin qıraqları yığılıbdır. Burdan birbaşa duz gölünə mənzərəsi var. Burda da terrası nəzərdə saxlanılıb ki, əlavə olaraq pisetka üçünlər nəzərdə tutulub gördüyünüz kimi dəyərlilər izləyəcəyiz. Ətraf tam yaşayışlı olan evlərdir. Avtobus xəttində gördüyünüz kimi bu istiqamətdən keçir. Evimizin xarici görünüşünü bir daha sizə çəkib təqdim edirəm. Kirişası, paket kiriş adı dəyərlilər izləyicilər. İndi isə evimizin içərisinə siz yaxınlanıq tanış edim. Evimizin giriş olan hissəsindəyik. Belə bir dəhlizi var dəyərlilər səm giriş səm smetlaq döşəmədir. Onu da nəzərinizə çatdım ki, həm giriş olan hissəmiz, həm də bu tərəfdə saxtavta bizim hamam sancı otağımız mövcuddur. Bu hissə də istifolla təchiz olunubdur. Gördüyünüz kimi duş kabinasına qədər yığılıbdır. Tavanı asma tavandır. Kaflına qədər zövqlü kaflər vurulubdur. Bu hissə isə dəyərlilər izləyicilərimiz geniş belə bir bizim 40 kvadratda yaxın qonaq otağımızdır gördüyünüz kimi kvadrat at span fiqurlarına yığılıbdır. Ümumi 4 otaqdan 140 kvadratdan ibarətdir, səhnə, kupçadır. Onda nəzərinizə çatdırım ki, bəzi əşyalar qalmaq şərtinə qiymətlə danışıb razılaşmaq olar. Evimizin qiyməti 89000 manatla satışa çıxarılıb, real müştərilərimizə endirim olunacaq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış ola biləsiniz. İndi isə digər otaqları ilə mən sizi yaxından tanış edim. Dəyərlisiniz istəyimiz. Otaqlarımız da yetərincə genişdir. Burada gördüyünüz kimi bir yataq otağı 25-30 kvadratə yaxındır. Aboylarına gələ görə gördüyünüz kimi divar kağızları zərifli Devar kağızlıdır, bahalıdır. Döşəməsi taxta, döşəmədir. İndi isə digər otağı yenə mən sizə yaxına tanış edim. Bura isə dəyərli izləcilərimiz, uşaq otağıdır. Uşaq otağı da yetərincə genişdir. Burada da mən sizə göstərəm. Kombi xətlərinə qədər çəkilibdir. Radiatorlarına qədər quraşdırılıbdır. Pəncərəsi öz həyətinə baxır, dəmir barmaqlarla vurulubdur, əhəttə olunub. Hər bir otaqlar yetərincə genişdir. Ümumi Səhib, bu da hanaza və çatdırım ki, 140 kvadratdır. Və sonuncu yataq otağı ilə mən sizi yaxından tanış edim. Bura isə dəyərli izləcilərimiz, sonuncu yataq otağımızdır. Qeyd etdim ki, hər bir otaqlar yetərincə genişdir. Burası 20 22 kvadrat olar. Burda da gördüyünüz kimi divar kağızları bahalıdır. Şəxsi istifadə üçün tikilmə evdir. Gördüyünüz kimi qoşa hörgüdür, kəmərinə qədər atılıbdır. Burdan da pəncərəsi öz həyətinə baxır. Ətraf tam yaşayışlı olan evlərdir. Və isə sonda mən sizə evimizin mətbəxi ilə tanış edim, dəyərli izləyicilərimiz. Və sonda evimizin mətbəxi ilə mən sizi yaxından tanışdırım, dəyərli izləyicilərimiz. Demə, etyacı yoxdur. Mətbəx də həqiqətən gördüyünüz kimi yeterincə genişdir. Mətbəx mebeli yığılıbdır qalmadı. Nə qoysaq da qoyuruq, stol stol əlavə olunur və görünüz, əlavə də yer sahəsi qalıb ki. Burada da dəyərlizləyimiz, mən sizə göstərdim, pəncərəsi öz həyətinə baxır. Qadiyyatlarına qədər quraşdırılıbdır, qoşa, hörgüdür, mətbəx də həqiqətən yetərincə genişdir. Bir daha nəzərinizə çatdığım ki, evimizin qiyməti 89000 manatla satışa çıxarılıb. Real müştərilərimizə endirim olunacaq. Dəyərliz izləyicilərimiz, kanalımıza abunə, videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə ilk növbədə siz tanış ola biləsiniz. Əlavə məlumat üçün əlaqə saxlaya bilərsiniz.